Allah subhanahu ve teala buyurur, qad əfləhə mən zəkkəhə, artıq nəfsini günahdan təmizləyən uğur qazanmışdır. Və qad xabə mən dəssəhə və onu günahla, nəfsini günahla batıran ziyan uğramışdır. İbn-i Qeym Rahimullah buyurur ki, yəni məna odur ki, yəni qad əfləhə mən zəkkəhə, artıq nəfsini günahdan təmizləyən nicat tapmışdır, qurtulmuşdur. Yəni, o nəfs Allaha itaət etməklə o nəfs qurtulmuşdur. O nəfs yüksək zirvəyə, mərtəbəyə çatmışdır. Nə ilə? Allaha itaət etməklə qad əfləh nicat tapmışdır. Və qad xabə mən dəssəhə, yəni onu günahla batıran isə, yəni nəfsi günahla zay eləyən artıq ziyanı uğramışdır. Yəni, mənası odur ki, yəni o nəfs ki, Allaha asi olmaqla, yəni o nəfs Allaha asi olmaqla artıq o nəfsi, Allaha asi olmaqla nəfs alçalmış, sınmış və rəzil vəziyyətə gəlmişdir. Yəni, asili artıq nəfsi alçaltmışdır. Budur məna. İxlasla.com saytı tərəfindən təqdim olundu.